Ümumdünya Laborantlar Günü münasibətilə ölkəmizdə bu sahədə müəyyən işlər görülür. Müasir dünyada laboratoriyalar və laborantların müxtəlif sahələrdə misilsiz əməyi olduğu kimi qida təhlükəsizliyi, heyvan və bitki sağlamlığının təmin olunmasında da mühüm rolu var. Son illər ölkəmizdə bu istiqamətdə ciddi tədbirlər həyata keçirilib və uğurlu nəticələr əldə olunub. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun nəzdində qida təhlükəsizliyi, kompleks müayinələr, heyvan və bitki sağlamlığı üzrə Bakı şəhəri və Abşeron rayonu 7, regionlarda isə 9 laboratoriya və regional bölmə fəaliyyət göstərir. Süfrələrimizə gəlib çatan qida məhsullarının təhlükəsizliyinin təmini üçün laborantlar dünyanın qabaqcıl ölkələrində təcrübə proqramlarına və səriştəlilik sınaqlarına cəlb edilir. Laboratoriyaların fəaliyyətinin əsas məqsədi ithal, ixrac və ölkədə istehsal olunan qida məhsullarında təhlükəsizlik və minimum keyfiyyət göstəriciləri üzrə müayinələrin həyata keçirilməsidir. Bunun üçün laboratoriyalarımız müasir cihaz və avadanlıqlarla təchiz olunmuşdur. Laboratoriyada fəaliyyət göstərən peşəkar kadrlar dünyanın müxtəlif qabaqcıl ölkələrində təcrübə keçmiş kimyaçılar, mikrobioloqlar, genetiklər, baytar həkimlər kimi ixtisaslı kadrlardır.